Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Bu zavodda RAD və Smerç tipli raketlər üçün reaktiv yayılım ateş sistemləri yandırılıb. Rusiyanın Perm şəhərində barıt zavodundakı yanğın nəticəsində müəssisənin iki əməkdaşı ölüb, biri yaralanıb. Redaktor Azriya Novosti istinadən xəbər verir ki, bu barədə yerli əmək müfəttişliyindən bildirilib. Məlumata görə hadisə nəticəsində 3 fəhlə yaralanıb. Onlardan bir nəfər yerində ölüb, ikisi hospitala yerləşdirilib. Bir müddət sonra yaralılardan daha bir nəfər ölüb. Qeyd olunub ki, bu zavod qrad və smerç tipli raketlər üçün reaktiv yayılım ateş sistemləri, hava hücumunda müdafiə kompleksi, dənizdədək hərbi bazada yerləşdirilən qanadlı raketlər, o cümlədən sualtı qayıq havasət, tank mərmiləri, habelə, avtomat və pulemyot silahlar üçün barıt hazırlayır. Yanğının səbəbi araşdırılır.